Hafiz Hacıyevin gömrükdə işləyən oğlunun tikilməkdə olan milyonluq obyekti narazılıq yaratdı. Bakı şəhəri Nərimanov rayonu Ələsgər Qaybov küçəsində Evrohom tikinti materiallarının satış mərkəzinin qarşısında naməlum obyektin tikilməsi ilə bağlı məlumat vermişdik. Ərazidə fəaliyyət göstərən kiçik sahibkarların bildirdiyinə görə, obyekt rayon ərazisindən keçən əsas su boru xəttinin demək olar ki, üstündə inşa edilib. Həmçinin tikinti ərazisinin 1 metrliyində dövlət əhəmiyyətli bir neçə kabel xətti də keçir. Tikinti zamanı əsas su boru xəttinin zədələndiyi və su sızması baş verdiyi bildirilir. Məsələ ilə bağlı Dövlət Şəhər Salma və Arxitektura Komitəsi, eyni zamanda Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin inşa edilən obyektlə bağlı tədbir görəcəyinə ümidvar olduğumuzu bildirmişdik. Bugün isə Azərbaycan reallığına daxil olan məlumata görə sözgedən naməlum obyektin müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevin gömrük orqanında çalışan oğlu Raul Hacıyevə məxsus olması məlum olub. Raul Hacıyev hər gün sözgedən ərazidə görünərək tikintiyə nəzarət edir və ustalara göstəriş verir. Hətta məsələ ictimailəşəndən sonra hadisə yerinə aidiyyatı təşkilatlar dərhal gələrək yoxlamalar aparıblar. Gələn yoxlama Raul Hacıyevə obyektin 2-3 metrliyindən keçən ana su xəttinin ətrafını dərhal betonlayıb, həmçinin hasarlanmasını məsləhət görüblər. Bildiriblər ki, media nümayəndələri gəlib görməsin və çəkiliş apararkən qanunsuzluqlar kadra düşməsin. Ərazidə fəaliyyət göstərən kiçik sahibkarlar bildirir ki, sözgedən obyektin tikintisi ətraf üçün açıq-aşkar təhlükə yaradır və onların iş fəaliyyətinə mane olur. Sahibkarlar aidiyyatı qurumlardan təhlükəli tikintinin dayandırılmasını tələb edirlər. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.